insanlar istiləki kimizə problem olsun. Hə bu şərtdir. Bu şərtdir. Bu şərtdir ki, ona görə də bu sosial verilişlər var hansılar ki, yayımlanırlar. Kimsə kimisə nə bilim evdən qovladı, kimsə uşağını atdı, nədir, nəyidir. Ona görə o verilişlərə çox baxırlar. Çünki ona baxan tamaşaçı rahatlıq açıq, tapır. Həm məndən mən tək deyiləm, məndə mənləl də psisi var. Məndə də psisi var. Yəni o prinsipləngə görə özünə təsəlli tapırsa, qoy baxsınlar da o verilişlərə. Salam. Bugünkü qonağım Tural Əsədovdur. Salam Tural. Salam kamera. <laughs> <laughs> Necəsən? Yaxşiyam, yaxşı olmağa çalışıram ən azı. Yəni inanıram ki, yaxşıyam. İnanırsan ki, yaxşısan. Bəncə düşərlı pullar desən, düşüb sənə, özünü yaxşı hiss edirsən, pulları xərcləməsən və Ona görə yaxşısam bu səbəblərdən biri ola bilər. Sən görə haradan başladın? Yox, düşən pullar verlişi, bu dövlət cilicəsində icra olunan düşən pullar verlişində mən Afaqla biz orada pul udmuşuq. Özdə az pul yox, 35 35 min, 35 min manat udmuşuq. Amma o pullar hələ bizə gəlib çatmayıb, çünki verliş yayımlanmıb. Bizdən əvvəl çəkilən verlişlər, bizdən sonra çəkilən verlişlər yayımlandı, amma bizim verliş hələ efirə getməyib, ona görə o pulu biz görməmişik hələ. Amma o pulu hələ siz görməmisiniz? Yox. Verili çoxdan çəkilib. Oktyabr ayında səfər eləmirəmisən. Büdcə deməyə qalır qismət. Gözləyirəm. İnşallah. Gözləyirəm. Görmən dedim görürsən, daşısan yəqin artıq 35 min xərcləmirsən. Belə qismət olmuyor. 35-in hamısı da mənim deyil. Orda Afaq'ın pulu var, vergilər var orda. Söz yox. 15 min 15 gün də yenə də yaxşıdır. Allah bərəkət versin. <laughs> Allah bərəkət versin. Turan niyə özü ilə fəxr etməlidir? Fəxr etməyə hansı səbəblərin var və ya xud əksinə? Hansı hallar olub ki özünlə fəxr etməmisən, zəhləm gedib özündən. Zəhləm gedib özümdən. Yəqin ki olub, yəqin ki olub ki, söz verdiyim işi yerinə yetirməmişəm və özüm başa düşmüşəm, dərk eləmişəm ki, bəs məndən axı bunu söz vermişdim eləməliyəm amma eləməmişəm. Zəhləm getməyib. O istər istəməz adam öz öz gözündə düşür dedik. Yəki kişisən. Demirsən elə də. Demirsən elə də. Eləyə bilmirsən demə. Nə ilə fəxr eləyirəm? Şükür Allah tərbiyəliyəm. Yeri biliram. Adamlarımı tanıyıram. Danışığıma fikir verirəm. Yəni bunlar hamısı bir göstəricidir. İstər televiziyə işi olmasın, sadə bir insan olsun. Və ya indi azdan çoxdan ekranda görülərsə və düşünülərsə ki, yo bu adam danışığını bilir. Adamlarımı tanıyıram, amma adamları tanımağa gəlib çatanda artıq əminəm ki 100% elə anlar olub ki adamları tanımamısan. Tanımıya, tanımıya, tanımağa başlayırsan. Burada çox maraqlı bir məqama gəlib çatırıq. İndi mən ə, cavab verə-verə düşünəcəyəm ki o düzgün qurum, o, o cümləni, o fikri. Adamları tanımaq çətindir. Amma hansısa məqamda sən başa düşürsən ki, hə bu sənin adamındır, yox bu sənin adamın deyil. Əsas mənim fikrimcə sənin adamın olduğunu ayırd elib və onu öz siyahına atmaqdır. Ayırt değilsə, onda necəcə isə, nə, nə küsəcə isə sadəcə olaraq onu silirsən. Siyahı bir səhifə yoxsa iki səhifə də siyahı? O çox balaca siyahıdır. Çox balaca siyahıdır. Hə? Əsas odur həmişə üzün gülür. Sən problemin falan olmur. Ya mənim problemimdən kimmənə prinsip ilə yaşayırsan. Hər zaman sənin üzündə gözündə gülüş var. İkinci variantdır. Mənim problemimdən kimənə? Amma yer yəni problemlərin olur da. Səssiz ol olmasa, yəni şükürsüz demə elə birində problemiz də olur. O nədir ki, hamı bal yağ içində yaşaya bilməz axı. Yə, mümkün də deyil o. Yəni problem olmasa sən problemin olmadığını anlamayacaqsan. Çünki bizincə çox mərhələdir. Yəni boşuna şükürləmədim də. Bizdə insanlar istilə ki kimisə problem olsun. Hə, bu şərtdir bu şərtə bu şərtdəki ona görə də bu sosial verilişlər var hansılar ki yayımlanırlar kimsə kimisə nə bilim evdən qovuladı kimsə uşağını atdı ninədir nəyə görə o verilişlərə çox baxırlar çünki ona baxan tamaşaçılıq haçı... tapır hə məndən mən pis... tək deyiləm məndə pisisi pisi var məndən pisisi də var məndən pisisi var məndən bədbəxti var hə. mən yenə bu gün bir parça çörəyi tapıram yaxşıdır əladır yəni o prinsiplə əgər özünə təsəlli tapırsa qoy baxsınlar da verilişlərə Yəni səndə problemlərin var, camaat sakitləşdirə bilərsən ki, vallahi məndə problemləri var. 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 Bəziləri həll olunur, bəziləri həll olunmur, yaddan çıxır və ya biraz gec həll olunur. Yəni mən Turalı tanıdığım üçün bu sualı verirəm. Qorxaq birinə oxşamırsan, amma təbii ki, sənin də qorxuların var, Tural. Tural nələrdən qorxur? Kimlərdən qorxur? Hansı hadisələrdən qorxur? Qorxu sözü ümumiyyətlə qorxu hissi, bilirsən, hansı hissin antonimidir? sevgincin yox qorxu üstündən antonim. eee qorxmamaq, igidlik, sevgi. sevmək və qorxmaq. Ya sevirsən, ya qorxursan. Qorxursan ki, itirərsən. Antonim deməyir də, bu antonim deyil. Yəni fikir olaraq. Fikir olaraq və okay. ki hiss olaraq. O okay, tip, fikir Onu olaraq razılaşıram. Olan, sevgiyə zidd olan bir hiss o qorxudur. Qorxursan ki, itirərsən, qorxursan Biraz ki, başqasını sevər, qorxursan ki, əldə edəməzsən, qorxursan ki Metro nələrdən qorxur? Mənim də qorxularım var. Mənim də sevdiyim insanlar var, mənim də yaxınlarım var, mənim də ə, hansısa bir nailiyyətlərim var. Onları itirməkdən qorxu əlbəttə ki var və ə, insan çalışır ki, işləsin, ə, düzgün olsun bir növbədə özü özünündə. Yəni axşam yatanda yuxuya getməmişdən əvvəl sən fikirləşirsən. Balça qoyanda başı var. Ay, balça qoyandan sonra fikirləşisən. Pis məqamdır o. Əməsliyyətli bir adam ə, məqamdır da, vicdan onda ah, oyanır. Bir şey baş verdi <coughs> o vaxt, hələ bir kimi hesabatlıq açılır. <coughs> <coughs> "Sən bu gün nə eləmisən? Aha, bunu nə hal elədin, bunu niyə elədin, bunu necə elədin?" Vicdan o vaxt oyanır. Amma səhər sən durursan ha, vicdan elə yatır yenə. Hətta vicdan, vicdanın vicdanın qrafiki ilə bizim qrafikimiz düz gəlmir də bir-birinə. O biraz gec yatır və biraz gec durur. Və bəzən olur ki, hər hansı bir addım atırıq, sonradan vicdan bizə deyir ki, disələmədin. Mənim filan-filan şeylərə görə bəxtim gətirib. 5 amil sayma şansım var. 1. Qaldeyimlerim. 2. Ailəm. 3. İşim. 4. Dostlarım. 5. Nailiyyətlərim. Mənim filan-filan şeylərə görə bəxtim gətirməyib. Yenə yəni, 5 şansım var. Ha. 1. Birsən bu beş amili mən saysam mən özümü bədbəxt hesab etmiş olmalıyam onda. Yox, məncə yox. Yox, ö, yəni oturub tərəziyə qoyanda həmin o bayaqki kitab dəftərləri deyəndə açıb baxanda tərəziyə qoyanda mən özümü xoşbəxt biri hiss eləyirəm. Yəni onsuz da hər bir halda deyirsən ki, tərəzinin bu bəxbəxti gətirən hissəsi digərini çəkir aşağı. Əlbəttə. Ondan ağır gəlir. Tural atasından nə öyrənib, Tural atı olaraq nə öyrədər? Ümmetdə tərbələrində nə qədər yaxından iştirak edə bilirsən uşaqların? Birbaşa yaxınlaşmaq vaxtım var. Tapmalıyam. Anons var idi amma hə, Nəişkəndərimsə bir çapallah vura bilmirəm. <laughs> <laughs> Dündün nə məreli başdı. Hətta yəni mən nə atayam ki vaxt tapmıramsa məşğul olmağa uşaqlarının. Səhər onları məktəbə aparanda və günorta onları məktəbdən götürdüyümüz o 20 dəqiqə vaxt bağlı bir məkanda maşının içində uşaqlarla ünsiyyətdəyəm. Oların dediklərini qulaq asıram. Mən nə isə deyirəm. Bəzən onların xoşuna gəlmir. Yenə də diri başladım mövzuları oxumağa, bizə leksiya deyir. Bunların hamısı var, amma bunları mən kəsib çıxartmaq imkanım olsa da belə çıxartmıram. Mm -hmm. Yəni özüm aparıb gətirirəm. O sırf bizim üçümüzün vaxtıdır. İki uşaq mm -hmm. və mən. Bəzən olur ki, sual verən ki, "Yaxşı, danlamıram. Mənə izah elə, nəyə görəsən bu addımı attın? Nəyə görə bunu elədin?" bilmirəkdən mə elədim, bilərəkdən mə elədim. Bilirsən səsənin bunun əlti nədir? Yəni bunun təməli nədir ki, sən bu addımı atırsan? Və bunları eşidəndən sonra kifayət qədər yaxşı münasibət qurmaq olur. Baxmayaraq ki mənim anam deyir ki, mən çox ciddi atayam. Amma mən bildiyimə görə, yəni mən gördüyümə görə məsələn də atana münasibətini görmüşəm. Sənin atan səninə ciddi olmayıb siz dost olmuşusuz. Biz də dost olmuşuq, indi də dostuq. Hə, və mən istəyirəm ki, o təməli indi biraz ciddiyi qoyub sonra dostluğa keçək və bu dostluq artıq başlayıb mənim oğlumla. Onun yaşı var. Biz zarafat eləməyə başlamışıq. Yəni, gec başlamış, zaraf yox, gec başlamırıq. Yox ki, yox zarafat bilirsən hansı zarafat? Sataşmaq zarafatı yox, yəni barmaq eləmək zarafatı yox. Sözlə. Nəsə deyirsən, onun cavabını verir və ki, siz başlayırsınız gülməyə. Bax bu o zarafatdır deyirəm mən. İntelektual zarafatdan danışıram. Və Sən də artıq, sən 10 yaşında birindən oğlundan nəsə öyrənə bilirsən. Hə? Məsələn, həyata baxış, mövqe. Yəni 10 yaşında uşağın da öz mövqeyi var. Və onu durub silmək olmaz, çünki sən yaşını çatmır hələ. Yox, o onun baxış bucağından gördüyü düzgün mövqe onun fikrincə odur. Və bu alternativ bir fikirdir. Mən həmişə alternativ açıq olmuşam. Çox maraqlı bir şey var. Görüm, bəlkə səndə də bu hissi yaşayırsan. Biz onlardan fərqli öz seçimimizin üstündə diyana bilmirdik. Onlar diyana bilirlər. Onlar diyana bilirlər. Biz də alınmırdı. Biz də alınmırdı. Çünki bizim valideynlərimiz dedi, mən belə dedim. Yəni budur. De. Ağzı uyum, supu yeyə. Ay səvə. <laughs> ağzımı yubub supu necə yeyim? Nədir? Onlar açır ağzımı. Hə. Amma onlar Və yəqin ki biz artıq o, bu birsini gördüyümüzə görə, bu birsinin metodları gördüyümüzə görə ondan əl çəkmişik və onların imkanı var ki, öz mövqelərini sü sübut elasınlar. Bir müddət məsələn sırf idman sahəsində mən bizim o köhnə valideynlər kimi olmaq istədim, gördüm yox. İşləmir o variantda. O işləmir. Onlara işləmir. Hə. Tutsan öz yaşadığın, yaşamsan, mən öz idman seçimmdə hə. özüm, sənsiz yanımda olarsan çox sağol olmasan, çox sağol. Üzün bilərsən. Üzün bilərsən. Filankəsli həddindən artıq uyğunuq dediyin kimsə var? <laughs> var, var elbetde var. Yəni yani, necə adını demirəm? Yox, elbetde ki deməyəcəm. Var, var belə şey, bi gən yəni, ataq məcə də bula zə. Dural <laughs> 3 dildə danışırsan, sərbəstdir. Bəli. Yaxşı, bəs hansı dildə düşünürsən? O, çətin sualdır. Çətin niyə düşünürsən, çətindir? Çünki mən o suala cavab versəm, məni daşqalaq eləyəcəklər. Buna yəni harxadır. bu artıq Azərbaycan dili deyil, bir belə <laughs> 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 burda da. Yox, a, gəl başqacür deyim sənə. Son 3 ildə 2020-ci ildə mən Xəzər sivilizasiyasına gəldim. Onlar məni dəvət elədilər ki, gəl başda işləyək. Gündəlik səhər verilişi aparan bir adam üçün başqa dildə düşünmək artıq özü biraz çətin idi. Çünki ıı, istər istəməz gələn qonaqlarla mən Azərbaycan dilində danışırdım deyə və onların cavabları da Azərbaycan dilində olurdu deyə istər istəməz o vektor biraz keçir, biraz yox, xeyli keçib Azərbaycan dilinə tərəf. Troll indi biraz təbəzökarlığı eləyir. İndi mən trollu, yəni tanamasam-tanamasam bir 10-15 il idi tanıyıram və müəyyən bir studiyalarda hətta səsləndirməyə gələnlər sivariçlərin elədiyi səhfləri tural ayağüstü redaktə eləyirdi. Azərbaycan dilindəki bu düzgün deyil, bu düzgün deyil, bu düzgün deyil, bu düzgün deyil. Yəni mən özünə qarşı bu barədə biraz haqsızsan. O zaman hər şey başqacır ola bilərdi, cürətim çatsaydı. Dədiyim bir hadisə var. Bir sən oturub indi düşünəndə mən dəyişməzdim heç nə həyatımda. Hər şey olduğu kimi saxlayardım. Şükür Allah. Bugünə də şükür prinsipi ilə, bəki hər şey daha yaxşı olar. Bugün bilərdir. mənim nənəmin bir yaxşı sözü var idi. Dirdi, Allah Taala bundan aşağı salmasın, yuxarsın özü bilər. Nənəsində burada stabillikdən danışır. Nənə stabillikdən danışır və nənə yaşadığı günə şükür eləyirdi. Biz Testis eşidirik, çox eşidirik ki, indiki həyata şükür eləginə, razılaşginə, amma sən bunu inanmırsansə, içərədən bu gəlmirsə, sən ha deyinə o işləməyəcək. Ha hə de şükür xatirində şükür. O o işləmir heç vaxt da, yəni ə, işləyən ancaq sən inanın, inandığındır. Sənin də inanmağın üçün sən gərək əmin olasan. Yəni bunlar hamısı bir-birinə bağlı bir zəncirdir. Betoral inanır. Mən inanıram. Uzaqdan məsələn mən sənə baxsam deyərəm ki, Turala inanmır. Burda ikinci megama gəlib çatır. Bu çox antiqə bir şeydir ki, mən uzaqdan baxıb deyəndəki tural inanmır və tural inanırsa, deməli tural bunu görkəleyib gözə soxmur. He hə, istəmirəm. Niyə və nəyi? Uğur. Sənca sənin halında bu bəxt damilidir, yoxsa zəhmət fəhdət. Zəhmətlə bəxtin qarışığıdır. Deyirəm sizə yenə deyirəm, qırağından sən zəhmət çəkənə toxşanırsan, hə? <laughs> Ni əllərimin içində qabar yoxdur. <laughs> ya bizim ümidlə okey, məndə var amma tamam. <laughs> sən idmanla məşğulsan da ona görə. Zəhmət və bəxtin vəhdəti. Bəxt önəmlidir. Bəxt əlbəttə ki, önəmlidir amma bəxt sənə nəsi gətirib verirsə, sən onu tutub saxlaya bilmirsənsə, inkişaf etdirə bilmirsənsə, zəhmət çəkmirsənsə, əziyyət çəkmirsənsə, onu böyütmürsənsə, onda bəxt də deyir ki, yaxşı da verdim, daha lazım olmadı deyəsən qaytar. Bəziləri deyir ki, hə mənim ki gətirmədi də. Sorusursan təhsilim var və oxumamışam. Niyə oxumamışam? Nə görə o vaxtı oxumadım, sonra üstünə düşmədim. Yəni özdəki bu bizim yaşımızda olan nəsillərdir də, hansına ki o vaxtda Sovet hocam. İttifaqı, Sovet dövründə pulsuz təhsil verilirdi. İnsan ümumiyyətlə günahı başkasında axtarmağı sevir. Rahatdaq elə. Hə. Səncə 35 minuddan da bəxtən gətirdi, yoxsa təhsilin sənə kömək oldu? Orda verilən sualların 90% mənim oxuduğum, bildiyim suallardır. Yəni mənim iki təhsilim var. Bir təhsilimə görə Amerika Birləşmiş Ştatları üzrə mütəxəssissəm, regionşonasam, digər təhsilim isə magistraturam isə maliyyədir. Yəni bu təhsilin hesabına tural o 35 minni qazandı. İndi görə bəxtin gətirəcək 35 minnə almağa yoxsa yox? Mən inanıram ki, ıı, o verilişə əməl olunacaq. Sən 35 minni xərc edəcəksən. İnşallah. Ürkən 90% gedəcəyi yerə sənlə gedir. Xəbərim var. Bu <laughs> var, xəbərim var. Sən yola kemindən çıxırsan. Mən həmin o danışdığımız proqramı səssiz istifadə edirəm, biləsən. Oqtel prosesdə istifadə elə. Hələ, daxili e, monoloqdur o. Yoxsa sən təsəvvür eləyirsən, bir dəfə olub, bir dəfə, bir dəfə olub ki, çəsəsini yandırmışam və söyüb söndürmüşəm. Söyüb söndürmüşəm. Söyüb söndürmüşəm. Çünki məna olurdu. Aslında gedən dialoqumuz var idi. Onun <laughs> məna olmasını hedə kəsstəsən. Hə, də, <laughs> də, də kəsstəsən. Də bir dəqiqə dayan. Təsəvvür et, yol gedirsən və sənin səsinlə geri dön cümləsini eşidirsən. Yəni sanki daxili monoloqdur, iç səsindir, sanki tural Ümmet də özün özünlə üzbəyüz qalan anlar çoxmu olur? Çoxmu məsləhətləşirsən özünlə? Çoxmu dinləyirsən özünü? Məsləhətləşirsən deyəndə ki, bizim həyatımız belə qurulub ki, hər bir addığımız addımda nişanlar var. Bu yol nişanı ola bilər, bu həyatda göstərilən nişanı ola bilər, bu hardansa gələn bir siqnal ola bilər. Yəni onları eşidib qərar qəbul eləmək bu artıq intuitsiyadır. Kipunu mənə verdilər, burada səf eləyim yoxsa eləməyim? Bu ikinci məqamdır. Nə növbətlə albetdə olur, dialoq da olur özümlə, özümə qarşı əsəbləşdiyim vaxtım da olur. Nişanlardan danışırsan, artıq bu sualı mən 4 gündə cəmiətə verirəm. Son 5 gündə, 6 gündə məmnədim bütün maşınların təkər partlayıb 3 dəfə. Hıhı. Bilmirəm nəyi nişandı marşrutəni marşrutda partiyə eyni marşrut getmədi orada <laughs> Tural aparıcı Tural səs, Tural aktyor, Tural müğənnisi bu yaxınlarda bildi, bunu da Daha hansı turalar var ki, biz tanımırıq? A, aparıcını düzlədirsən, səs düzlədirsən, aktyor yox. üzəkcür yox, yox. Yox, mən kino çəkilmişəm. Bir 5 kilo çəkilsən bu zaman burada məymun boynuma bir yük düşür. Bəxtən. Hı -hı. Biz sə ilə iki ayrı filmlərdə oynamışıq. Bəli. Və demək olar ki mənim ən çox tərəf müqabilim sən olmusan. Doğrudur. Bəli. Aha. Bəli. İndi sən özünü necə görə bilməsin? Həttindən artıq uyğunluqda biz sə ilə oynamışıq, yarım dünyada, yarım dünyada biz sə ilə oynamışıq və sən orada heç də kütləvi səhnə aktyorlarını oynamamasan da baş rolları canlandırmısan. Ki belə deyəydi. Yəni aktyor olmaq üçün mən düşünürəm ki, aktyor işi ilə yaxından maraqlanmaq lazımdır, tanış olmaq lazımdır, təhsil almaq lazımdır. Mən bunu nə təhsilin almışam, mən bunu oğurlamışam. Məncə məşam kimdən-nəsə görmüşəm, eləmişəm. Amma durub aktyor deyə bilmərəm özümə. Necə ki özümə rejissor da deyə bilmərəm. Baxmayaraq ki bir neçə video işlər var, kansılar ki çəkmişəm. Yox, mən sadəcə olaraq bunları çəkmişəm. Oke, bunun adı rejissordusa, yəni bir vəzifə olaraq olsun. Amma mən özümə ə, o vəzifənin yükünü götürə bilmərəm. Mən götürmürəm. Məncə indi təvacukarluq edirsən. Yəqin ki. Amma yəni düşündüyüm budur. Başqa dildə sitirlərini best start istəyirdin. Ha də best start istəyirdin də. Yo, artisti, bu, bu dəqiq artistiyə eləmirəm. Çünki doğrudan başa düşürəm ki, rejissorlar var, aktyorlar var. Mən sadəcə olaraq o işi görmüşəm. Daha hansı turallar var? Müğənniliyi də o dekabr yaxınlarda gördüm. Gördüy də da, kör kör. O da gör. o da saqqızımı oğurladılar. Yəni mən heç vaxt müğənniliyə üz tutmamışam. Necə ki heç vaxt aparıcılığa da üz tutmamışdım. O da gəldi, çıxdı. O da çox maraqlı bir hekayədir ümumiyyətlə. Müğənnilik də yəni mənə o təklif gələndə ki, gəl bu maska şouda oxu. Melitoral Sevdimalı zəng eləmişdi mənə. Dedim, "Tural, sən dəqiq mən Turala zəng eləmisən?" Ha, hə, də bilirəm, bilirəm. <laughs> uş qturalda var mı qani? Yəni bəlkə səf salpan səxtyorla bəlkə səf salıb tural Əhməd ola bilərdi zəng eləsə. Yəni məndə bu sual var idi ki, mən niyə zəng eləyirəm müğənniliklə bağlı? Və görüşdük dedim mən yaxşı eləyəyəm amma məndən inciməyəndə nəticəsinə görə də. Yəni mən oxumub oxuya bilmirəm, oxumamışam da. İncimədilər. <laughs> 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 Heç kim incimədi, hətta bəyəndilər də. Bəbərə çıxır ki, sənətlər səni seçib də sən sənətlərə çəkməməsin. Aparıcı o səni seçib, səs səni seçib, aktyorluq səni seçib, hə. indi müğənnilik səni seçdi. İndi bax gəlir təzədən həmən o bəxt və zəhmətə. Mən əgər bunun üstünə düşsəm, bu işlə məşğul olsam, müğənniliklə desəm, əminəm ki bunu gətirib hansa bir məqama çatdıra bilərəm. Yəni toylara getmədə amma. Yox, <laughs> Yo, toylara gedirəm amma hə, müğənnilik yoxdur. <laughs> O, çox maraqlı olardı. Yəni bizəcə hobi kimi sırf öz stailında olan mahnıların turalı nifasında. Bu cür belə təkliflər, fikirlər səslənəndə, özümdə düşünəndə məndə birinci sual yaranır ki, kim deyən o gəlsən? Kim deyənə baxın. Yəni inandırım səni ki, bu dəqiqə biz oturmuşuq sənlə bu verilmişdə. Bir sual mənim beynimdə fırlanır. Kimdir Kim kimə elə baxır? Yəni görüb məni görbədə belə bir dəqiqə dayanır. Soğunağa görəsən elə fikirləşəsən. Mən buna əminəm. Məsələn, onun əksini sübut eləyərəm. Yaxşı elə. <laughs> bir daha gözümü yormasam. Mhm. Və Fevvarələr meydanında əlində dondurma olan o balaca turalı tap. Mhm. Və ona nələr demək istədiyində, nələr göz deyir ona? Nələrə oh. hazır olsun? ə dəyərdim ki həmin o balaca əlində dondurma olan turalı 1 Fevralərlər meydanındakı o fevarələr söküləcək, başqalar gələcək onun yerinə. Buna hazır ol. Sonra deməyin. Çox dəyərli məsləhətlər də verirsən, ə balaca turalı. Hə. Və dəyərdim ki hazır ol. Amma səməyyət elədən vermə. Yəni yarım dünyadakı o enişlər və qalxışlar sənin gözün qabağında olub və o heç vaxt belə olmayıb ki, hər düz getsin. O davam eliyib, aşağı, yuxarı, aşağı, yuxarı. Səncə yarım dünya aşağı idi. Yarım dünyanın çəkiliş məqamı sənin gözün qabağında olub, çox çətinliklərlə üzləşdik biz. Hı, çox çətin. Və amma ki, bilsən bir söz deyim sənə, eee mələgə nəşə darıxıram. Olur bəs onda xeyli nüfuzunu xərcləmişdin ki, o film ərsiyə çıxsın. Çünki bir çoxu, yəni mən bunu şahid edim ki, sənin adına nələrə hazır olacağını göstərdi. Allah hamsını razı olsun dostlarımızdır. Hə. Məncə, məncə o da bir etap idi və çox maraqlı etap idi ki, ondan sonra həmen Amerika Birləşmiş Ştatları hətdən artıq uyğunluq. İsa bunu da verir. Bəli. Bunu verirsə, bunu da verir və onu tutup saxlamaq və, və onun dadını çıxarmağı bacarmaq bu özü bir həyatı yaşamaq budur ki, aşağıının da yuxarının da başa düşəsən, dərk eləyəsən. Nəyə görə biz indi deyirik ki, Noruz bayramı əvvəllər yaxşı keçirdi, darxramo günlər üçün. Noruz bayramı yaxşı keçmirdi. Biz gənc idi. Bizim münasibətimiz başqa idi Noruz bayramında. Biz başqa idi. Səmən həmən səmən idi. Şəkər buradadır. İnqredientlər də dəyişmibib. Vallah. Şeydir də bu Kung Fu Panda kimi. Yəni ıı, Gizli heç bir ingredient yoxdur. Hə. Hamısı göz qabağındadır. Hamısı göz qabağındadır. Amma bizim yanaşmamız nə isə dəyişib. Nə isə dərindən daha dərk eləməyə başlamışıq, nə isə əksinə yola verməyə çalışmırıq. Qap qara deyəndə ağlına nə gəlir? Rəngcəc. Yalnız rəng. rəng. Sənəcə qara insanlar yoxdur. Yox. Varsada mən onu görmək istəmirəm. Yaxşı. Gözəllikdir baxanın gözündədir. Mən nəyi görmək istəyirəm, onu da görəcəm.